Məhəmmədin şəhid olmağın xəbərini belə qəfilləşdir. Çox o qədər sarsılmışıq ki, inan bizim üçün danışmaq çox çətindir. Çox tərbiyəli, intizamlı şagird olub. Dərslərini də yaxşı oxuyurdu. Anası da bizim məktəbimizdə müəllimədir, könül müəllimənin övladıdır. Çox kədərliyik. Allah şəhidimizə rəhmət eləsin. Məzarı nurla dolsun. Bu hadisəni eşidib hamımız çox kədərləndik, çox pis olduq. 7 sinif rəhbəri olduğum bu sinifdə, yəni Məhəmməd oxuduğu sinifdə Məhəmməd öz nizam intizamı ilə, savadı ilə bütün şagirdlərdən ön sırada gedirdi. Həmçinin dərs əlaçısı idi Məhəmməd. 2018-ci ildə Məhəmməd Qəbələ şəhər 4 saylı orta məktəbini bitirərək İqtisad Universitetinin biznesin idarə olunma fakültəsini daxil olmuşdu və bu ildə 2023-cü ildə həmən universiteti bitirərək hərbi xidmətə yollanmışdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin.